Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində, Araz Marketin arxa hissəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev 1 sot torpaq sahəsində inşa olunub, 2 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Bu gördüyünüz isə evin həyətidir. Üstü bağlanıb. Marşrut evin yanından keçir. Qiyməti 32 min manat. Real alıcıya indirim mümkündür. Burada hamam və sanitar qovşaq yerləşir. Satış zamanı evdə müəyyən əşyalar da evdə qalacaq. Qiymət qeyd etdiyim kimi 32 min manat. Qiyməti sondur. Və bura qonaq otağı. Qonaq otağından sonra sol tərəfdə mətbəx yerləşir. Və mətbəxdən sonra da bir yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində Araz Marketin arxa hissəsində 1 sot torpaq sahəsində 2 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. Yerdən kürsülüdür. İstilik sistemi kombidir. Satış zamanı bəzi əşyalar evdə qalacaq. Qiyməti 32 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.